Dünlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim barel verilişində görüşürük. Bu həftənin qlobal bazarda baş verən əsas mövzusu neft qiymətlərinin yüksəliş həddi ətrafında cərəyan edir. Bizim enerjimiz isə təbii ki, Şuşadan qaynaqlanıb. Daha dəqiq ifadə etsək, Milli Qurtuluş günü Azərbaycanın mədəniyyət paytaxtında imzalanan Azərbaycan Respublikası ilə Türkiyə Cümhuriyyəti arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsindən. Çünki bu sənəd təkcə neft və qaz sahəsində əməkdaşlığımızın genişləndirilməsini nəzərdə tutmur axı. Onsuz da bu sahədə kifayət qədər əlaqələrimiz də var. Əməkdaşlığımızın tarixi isə Azərbaycanın müstəqillik əldə etməsinin əvvəllərinə qədər gedib çıxır. Şuşa bəyannaməsində bizləri ruhlandıran, əməkdaşlığımıza deyərdim ki, alternativ enerji gətirən müddəalar tərəflərin ticarət-iqtisadi münasibətlərində milli iqtisadiyyatların və ixracın şaxələndirilməsi, eləcə də perspektiv sahələrdə birgə istehsalın qurulması, investisiya əməkdaşlığının qarşılıqlı faydalı inkişafı üçün daha əlverişli şəraitin inkişaf etdirilməsi istiqamətində səylərini artıracaq yeni ümidlərdir. Bu xüsusda Azərbaycan və Türkiyə mallarının sərbəst hərəkətinin təşkili mexanizmlərinin yaradılması istiqamətində tədbirlərin həyata keçirilməsi, görün bizim qeyri-neft sektorumuzun enerjisini hansı səviyyəyə yüksəldəcəkdir. Təki Şuşanın dağları boyunca olsun. Bir yandan yaşıl enerji, o biri yandan yaşıl enerjinin insan kapitalına çevirdiyi Qarabağımız. Bugünkü verilişimizdə Şuşa bəyannaməsində enerji əməkdaşlığına dair məsələlərə də nəzər yetirəcəyik. Onun həyata keçirilməsi ilə regionda baş verə biləcək müsbət dəyişikliklərə də nəzər yetirəcəyik. Hələlik isə keçid edək xəbər axınına. Görək yola saldığımız həftə ərzində neftimiz və qazımız ətrafında nə kimi yadda qalan hadisələr baş verib. Azərbaycan və Ukrayna neft-qaz sahəsində investisiya layihələrinin birgə reallaşdırılmasına dair razılığa gəliblər. Bu haqda videokonferans formatında energetika sahəsində əməkdaşlığa dair həsr edilmiş Azərbaycan-Ukrayna işçi qrupunun 4-cü iclasının yekunları üzrə açıqlamada deyilir. Görüş zamanı neft nəqli sahəsində layihələrin reallaşdırılması çərçivəsində qarşılıqlı əlaqələrin davam etdirilməsi, enerji səmərəliliyi və enerjiyə qənaət sahəsində əməkdaşlığın inkişafına dair razılıqlar əldə olunub. Rəsmi məlumata əsasən, 2021-ci ilin yanvar-mayında Ukrayna Azərbaycandan 174,2 milyon dollar dəyərində neft idxal edib. 2021-ci ilin yanvar-may aylarında Azərbaycanda neft məhsullarının istehsalı ötən ilin müvafiq dövrünün göstəricisi ilə müqayisədə 3% artaraq 1,6 milyard manat təşkil edib. Dövlət Statistika Komitəsinin aylıq hesabatında bildirilir ki, cari ilin ilk 5 ayında avtomobil benzini istehsalında 5,4% azalma qeydə alınıb, dizel yanacağının istehsalı isə 9,2% artıb. Bu, ilk növbədə ölkə daxilində dizel yanacağına ölkə bazarında tələbatın artımı ilə əlaqədardır. Azərbaycan elektrik enerjisinin region ölkələrinə ixracını artırmaqda davam edir. Yanvar-may aylarında Azərbaycandan Gürcüstana 514,4 milyon kilovat saat həcmində elektrik enerjisi ixrac olunub ki, bu da ötən ilin eyni göstəricisindən 21% çoxdur. Eyni zamanda İran İslam Respublikası elektrik təchizatı məhdudiyyətlərini azaltmaq üçün Azərbaycandan elektrik enerjisi idxalının həcmini artırıb. Muğan elektrik ötürücü xətlərinin Azərbaycanın elektrik şəbəkəsinə sinxronlaşdırılması ilə bu ölkədən elektrik enerjisi idxalında yeni imkanlar əldə edilib. Hazırda bu ötürücü xətdən İranın daxili şəbəkəsinə gündəlik 73 megavat elektrik enerjisi verilir. Bugünkü mövzumuzun əsas hissəsi Şuşa bəyannaməsi üzərində köklənib. Niyəsi məlumdur? Çünki indiyənə qədər strateji münasibətlərdə olan iki qardaş ölkə 15 iyun 2021-ci il tarixdən münasibətlərini daha da dərinləşdirərək müttəfiqlik səviyyəsində gördüklərini bəyan etdilər. Azərbaycan Respublikası ilə Türkiyə Cümhuriyyəti arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsində enerjiyə həsr edilmiş xüsusi bir bənd var. Tərəflər regionun və Avropanın enerji təhlükəsizliyinə töhfə verən təbii qaz mənbə və marşrut şaxələndirilməsini təmin edən strateji cənub qaz dəhlizinin həyata keçirilməsində Türkiyə və Azərbaycanın qabaqcıl rolunu vurğulayırlar. Tərəflər
Cənub Qaz Dəhlizinin səmərəli şəkildə istifadə olunmasına və daha da inkişaf etdirilməsinə yönəlmiş səyləri əlaqələndirilmiş şəkildə davam etdirəcəklər. Tərəflər həmçinin qlobal enerji sektorundakı prosesləri nəzərə alaraq regionun enerji təchizatı təhlükəsizliyinin gücləndirilməsi üçün elektrik sahəsində də regional əməkdaşlığa töhfə verəcək səylərini artıraraq davam etdirilməsi üzrə niyyətlərini ifadə edirlər. Yəni, bunu anlamlı şəkildə ifadə etsək, o deməkdir ki, regiondan Avropaya keçən və bundan sonra keçməsi planlaşdırılan qaz marşrutlarının Türkiyə üzərindən həyata keçirilməsi məsələsi iki ölkənin strateji marağındadır. Bir tərəfdən Türkiyə dünyanın ən böyük qaz istehlak bazarı olan Avropanın astanasında yerləşir. Digər tərəfdən onun Azərbaycan kimi müttəfiqinin qaz ixrac infrastrukturları Türkiyəyə istiqamətlənib. Reallıqda Xəzər kimi enerji ilə zəngin qapalı bir hövzəni Avropa ilə birləşdirən ilk və hazırda yeganə layihənin ilham verici qüvvəsi rolunda da 2011-ci ilin sonlarında məhz Azərbaycan və Türkiyə çıxış ediblər və bu ölkələrin ortaya qoyduqları siyasi iradə hesabına 2020-ci il 31 dekabr günü Avropa Xəzərin dərin hissəsində Şahdəniz yatağının ikinci mərhələsi çərçivəsində hasil edilmiş mavi yanacağı qəbul edə bildi. Daha sonra Cənub Qaz Dəhlizinin səmərəli şəkildə istifadə olunması və daha da inkişaf etdirilməsinə yönəlmiş səyləri əlaqələndirilmiş şəkildə davam etdirilmə vurğulanır. Yəni, hazırda bu dəhlizin buraxıcılıq qabiliyyətinin mərhələli şəkildə 31 milyard kubmetrə çatdırılması üçün Azərbaycan və Türkiyə əl-ələ verib çalışacaqlar ki, hasil edilmiş nəticədən həm özləri, həm də bu məsələdə bizlərə töhfə vermiş ölkələr də qazançlarını götürüb, gələcəkdə iqtisadi, siyasi, mədəni əlaqələrində inkişafında maraqlı olsunlar və nəhayət, Şuşa bəyannaməsi regionun enerji təchizatı təhlükəsizliyinin gücləndirilməsi üçün elektrik sahəsində də regional əməkdaşlığı nəzərdə tutur. Bu çox vacib amildir. Çünki hazırda inkişaf etmiş dünyanın hədəfi yaşıl enerjidən istifadənin artımına tuşlanıb. Bu da aydın məsələdir. Çünki ətraf mühitin çirklənməsinin qarşısı nə qədər çox alınarsa, ekoloji təsirlərin dünyada enerjidən istifadəyə yönəlmiş fəsadları da bir o qədər azalmış olar. İnkişaf üçün isə elektrik əvəzsiz enerjidir. Onu hansı mənbədən almaq isə çox mühümdür. Yəni kifayət qədər ətraf mühitə karbon qazı az atılmalıdır. Qaz isə hazırda istifadə edilən ənənəvi enerji resursları içərisində kömür və nefti xeyli üstələyərək ən təmizi hesab edilir. Düzdür, sonradan qazın tərkibindəki karbon atomlarından da imtina etmək fikrindədir sivil dünya. Ancaq bu sonrakı 10 illiklərin problemidir. İndi isə kimdə var təbi qaz, onun yandırdığı elektrik çırağına istər şərqdən olsun, istərsə də qərbdən. Həm hörmətlə yanaşırlar, həm də izzətlə. Mən burada diqqətinizi iki ölkənin enerji əməkdaşlığı tellərinin qurulmasına çəkmək istərdim. 1994-cü ilin sentyabrı əsrin müqaviləsi layihəsində Türkiyəni təmsil edən TEPAO neft şirkəti 1,75% pay alır. 1995-ci ilin martında Ulu Öndər Heydər Əliyev ilə aparılan danışıqlar nəticəsində bu pay 6,75%-ə çatdırılır. 1996-cı ildə Türkiyə-Azərbaycanın Şahdəniz layihəsində artıq 9%-lik payla təmsil olunur. Şahdəniz 2 layihəsi gerçəkləşən zaman isə bəzi Avropa şirkətlərindən aldığı pay hesabına hazırda TEPAO Şahdənizin səhmdarları sırasında 19% payla operator BP-dən sonra ikincidir. Daha sonra daha maraqlı məqamlar var Azərbaycan-Türkiyə enerji bağlantılarında. Azərbaycanın əsas ixrac boru kəməri məsələsində xarici şirkətlərin gündəliyində 5 marşrut olsa da, rəsmi Bakının siyasi əzmkarlığı nəticəsində Bakı-Tiflis-Ceyhan marşrutu seçilir. 2003-cü ildə isə bu kəmərin maliyyələşməsi üçün xarici maliyyə institutları təzyiqlər göstərdikdə, şirkətlər tərəddüd etdikdə məhz Türkiyə istiqamətinin ən doğru və strateji seçim olmasını, bu kəmərin işlək vəziyyətə gətirilməsi üçün Azərbaycan dövləti Azəri Çıraq Günəşli layihəsindən bütün xərclər ödənildikdən sonra ona çatmalı olan 80%-lik mənfəətdən 5%-nin şirkətlər üçün əlavə dividend kimi verilməsi hesabına belə iki qardaş ölkəni ilk dəfə borularla birləşdirməyə nail olur. Sonrası Bakı-Tiflis-Ərzurum qaz kəməri gəldi.
Daha sonra 2008-ci ilin mayında Türkiye hükümeti yarı payı dövlətə məxsus Petkim Neft-Kimya kompleksinin özəlləşdirilməsi zamanı Rusiya vətəndaşı olan erməni əsilli iş adamının tenderdə qalib gəlməsinə baxmayaraq, bunu ölkəsinin gələcək maraqları baxımından məqbul hesab etmədi və tenderin qalibi kimi Azərbaycan Dövlət Neft Şirkətinin seçilməsi haqda qərar çıxartdı. Ötən 10 illikdə isə Türkiyə-Azərbaycan enerji əlaqələrinin genişləndirilməsi sayəsində zirvə illərinin yaşandığını desək yanılmarıq. 2011-ci ilin oktyabrında Azərbaycan İzmirin əlaqə bölgəsində Türkiyədə sadəcə 3-cü olan neft ayırma zavodunun tikintisinə başladı. 2018-ci ildə istifadəyə verilən illik emal gücü 10 milyon tondan çox olan bu zavod 6,3 milyard dollar Azərbaycan yatırımı hesabına başa gəldi və öz texniki imkanları texnoloji innovativ tətbiqinə görə Cənubi Avropa, Şimali Afrika, Yaxın Şərqdə son 10 ildə bu cür yüksək səviyyədə gerçəkləşdirilən bir emal müəssisəsi olmamışdı. Həmçinin SOKAR'ın Türkiyədə Egey dənizi sahillərində bir limana sahib çıxmasını, Petkim və Star neft emalı zavodları məhsullarının daşınması və bu zavodlara lazımi malların gətirilməsi yönümündə Petkim şirkəti məxsusi rolunu da qeyd etmək lazımdır. Təbii ki, Azərbaycan-Türkiyə enerji əlaqələrində Trans-Anadolu boru xətti TANAP'ın özünə məxsus yeri var. SOKAR'ın Azərbaycandan kənar operator olduğu ilk layihə uzunluğuna görə bitisi kimi dənizdən dənizə uzanan boru xəttini 82 kilometr geridə qoyan bir layihə və illik simeta dəyərindən 45% ucuzuna başa gələn bir mega layihə. O gerçəkləşdirilməsəydi, nə Türkiyə bizim böyük qazımızı ala biləcəkdi, nə də Avropaya Xəzər qazı gedəcəkdi. Hələ Türkiyənin Tekfeng şirkətinin 90-cı illərdən Azərbaycanın enerji sektorunda xidmət layihələrində mühüm müqavilələrdə yer tutması siyasını demirəm. Və bu qədər ilişkisi olan iki qardaş ölkə bundan sonra enerji biznesindəki üfüqlərdə neçə yeni-yeni layihələri birgə həyata keçirmək əzmindədirlər. Şuşada Azərbaycan Prezidenti ilə birlikdə mətbuat üçün birgə bəyanatla çıxış edərkən, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bəyan edib ki, Türkiyə petrolları başda olmaqla bir çox şirkətlərimizin Azərbaycanda mühüm investisiyaları var. Eyni qaydada SOKAR başda olmaqla Azərbaycan şirkətlərinin Türkiyədəki sərmayələri bizi məmnun edir. Təkcə Türkiyədə deyil, lazım gələrsə SOKAR ilə Türkiyə petrollarının üçüncü ölkələrdə də investisiya qoymaq məsələlərini qardaşımla birlikdə müzakirə etdik. İnşallah bunun üzərində də işləyirik. Bir gün sonra Türkiyəli jurnalistlər Ankara'da SOKAR'ın İnvestisiyalar İdarəsinin rəisi, SOKAR Türkiyə Enerji və Petkim Holding'in İdarə Heyəti Sədrinin müavini Vaqif Əliyevdən Türkiyə Prezidentinin bu açıqlamasına şərh alarkən onlara bildirilib ki, SOKAR TEPAO şirkəti ilə 1994-cü ildən bəri ortaq sərmayələrdə iştirak edir və bunu davam etdirmək niyyətindədir. Onun sözlərinə görə, ancaq hələlik bu ölkənin hansı olacağı dəqiq məlum deyil. Bununla belə Vaqif Əliyev bəzi müəyyənliklər də edildiyini qeyd edib. Sözü gedən üçüncü ölkə coğrafi baxımdan yaxın bir yer olacaq. Türkiyəyə qayıdan Rəcəb Tayyip Erdoğan isə bu məsələni daha da konkretləşdirib. TEPAO ilə əlaqəli şirkət var. Həmin şirkətlə SOKAR birgə Liviyada fəaliyyət göstərə bilər, deyə Türkiyə lideri bəyan edib. Azərbaycan və Türkiyə zəngin bilik və təcrübəyə malikdirlər. Bu səbəbdən hətta qazma sahəsində addımlar ata bilərlər. Çox güman ki, Rəcəb Tayyip Erdoğan qazma məsələsinə toxunanda Türkiyənin Qara dənizdə açmış olduğu qaz yataqlarının istismarı məsələsini də düşünüb. Elə Vaqif Əliyevdən də bu haqda onun fikrini soruşublar. Türkiyənin Qara dənizdə aşkar etdikləri yataqlar strateji əhəmiyyət kəsb edir. TEPAO ilə yataqların işlənməsi və hasilatı sayəsində əməkdaşlıq nəzəri cəhətdən mümkündür. Bu, bizim peşəkar maraqlarımıza daxildir, deyə SOKAR rəsmisi bildirib. Bir-iki kəlmə də TEPAO haqqında bilgi verim. Verilişimizə baxanlar elə düşünməsinlər ki, Türkiyədə neft yoxdursa, nəyinə lazım olub neft şirkəti yaratmaq, özü də dövlətin puluna. Elə ona görə yaranmışdı ki, neft çıxartsın, hansı məkanda olması isə kapital dünyasında elə bir məna kəsb etmir. Onu deyim ki, Azərbaycandan kənar neft hasılatı ilə TEPAO hazırda Rusiyada və İraqda məşğul olur. Rusiyadakı layihə Şimali Qafqaz bölgəsindədir. İldə 400 min ton neft hasılatı olan bir yataqdır. İraqda 3 layihə mövcuddur. Türkiyədən ən uzaq layihəsi isə Əfqanistandadır. Ancaq kəşfiyyat layihəsidir. Ona görə də
TEPAO Sokar cütlüyünün haralarda lövbər salması təbii ki, komersiya baxımından əlverişli ola biləcək layihədən asılıdır. Yoxsa indiyənə qədər Sokarla həm Rosneft, həm də Gazprom kimi nəhəng şirkətlər üçüncü ölkələrdə iş birliyini nəzərdə tutan anlaşmalar imzalamışdılar. Təəssüf ki, komersiya baxımından bizi və tərəfdaşlarımızı qane edə biləcək layihə ortaya çıxmadığından indiyənə qədər kağız üzərində qalmaqdadır. Belə layihələrin cəlb edilici məsələsində təbii ki, neftin qiyməti məsələsi də önəm daşıyır. Dünya bazarlarında isə 4-cü həftədir ki, hərraclar həftə sonu artan qiymətlərlə bağlanmaqda davam edir. Bu həftə isə Brent markalı neftin zirvə qiyməti $74.94 oldu. Sonuncu dəfə 3 il öncə neft belə həddə çatmışdı. Həftə ərzində xarici mətbuatda daha çox rast gəlinən məlumatlar o idi ki, neft nə zaman $80 çatacaq, hətta $100 dəm vuranlar da var idi. Özü də dəm dedim, elə bilməyin ki, yenə analitik mərkəz bank nümayəndələri ofislərdə oturub nəzəri mülahizə yürüdən şəxslər söyləyir bunları. Əsla yox. Neft traderləri, yəni neft tacirləri, niyəsi də inandırıcıdır. Təkcə zaman məsələsi müəmmalıdır. The Financial Times qəzeti iri neft traderlərindən bundan sonrakı dövrdə dünya bazarında qiymətlərin özünü necə aparması ilə bağlı fikirlərini öyrənib. Onların ümumi rəyi belədir ki, neft qiymətləri 2014-cü ildən bəri görünməmiş bir səviyyəyə, yəni $100 qayıda bilər və bunun səbəbləri neft hasilatına yatırılan investisiyaların azalması, nəticədə enerjiya tələbatın artacağı şəraitdə bazarda olacaq həcmin tələbi ödəyə bilməməsi riskləri və alternativ enerjiyə qoyulan bu qədər investisiya fonunda onların karbohidrogenləri əvəz etməyə hələ hazır olmadıqlarının üzə çıxmasıdır. Mən həqiqətən neftin bu dəyərə çatma şansının olduğuna inanıram, deyə Trafigura Trader şirkəti direktorlar şurasının sədri Jeremy Weir bildirib. Onun sözlərinə görə, dünya hələ təmiz enerjiyə keçməyə hazır deyil və neft tədarükünün stabil perspektivləri hazırda həyəcan verici dövrə qədəm qoyur. Glencore şirkətinin nümayəndəsi Alex Sanna isə hesab edir ki, bazarda qiymətlərin özünü necə aparmasını proqnoz etmək çətindir. Çünki 1-2 təlatümlü hadisə hər şeyi dəyişə bilər. Bazarda stabillik müşahidə edilmir. Yəni, bunun açması ondan ibarətdir ki, pandemiya səbəbindən enerjiya tələbat azaldı, ancaq bu o demək deyil ki, pandemiyanın təsirindən qurtulduqda elə əvvəlki göstəricilərlə bazarı stabilləşdirmək mümkündür. Bəs neft qiymətlərinin artımı Azərbaycana necə təsir edir? İstənilən halda müsbət aldı. Amma elə zənn etməyin ki, dövlətin mənfəəti də qiymətlərə adekvat artır. Əsla belə deyil. 2020-ci ilin mayında Azərbaycan OPEC Plus çərçivəsində yeni öhdəliyi ilə dünya bazarında neftin aşağı qiymətlərinin artımına tövbə vermək üçün mübarizəyə qoşulan zaman Energetika Nazirliyinin açıqlamasına görə gündəlik neft hasılatımız 557,2 min barel, kondensat hasılatı isə 92,8 min barel idi. Üstündən düz bir il sonra isə 586 min barel neft və 88 min barel kondensat hasıl etmişik. Cari ilin yanvarında isə Azərbaycan 593 min barel xam neft, 159 min barel kondensat hasıl edirdi. OPEC Plus razılaşması üzrə bizim 2021-ci ilin may üçün kvotamız 603 min barel neft olub. Yəni, gündəlik olaraq bizə verilən imkandan 2,82% az neft çıxartmışıq. Nəticədə ilin əvvəlindən Azərbaycanda mayo karbohidrogenlərin hasılatı nə az, nə çox 78 min barel azalıb. Kondensatın kəskin azalması bəllidir. Çünki aprelin ortasından Şahdəniz 1 layihəsi üzrə Türkiyə üçün nəzərdə tutulmuş qaz ixracı dayanıb və qaz hasılatında azalma kondensatda da özünü göstərib. Neftdə niyə hasılat azalır? Ən böyük yataqlarımızda Azəri Çıraq Günəşlidə hasılatı bərpa etmək mümkün olmayıb. Az neftin yataqlarında vəziyyət necə olub? Rəsmi məlumat yoxdur. Ancaq məlum olan budur ki, bir neçə yataq ötən ilin mayında bağlanmışdı və indi onları işə salmaq elə də asan məsələ deyil, ya da komersiya baxımından sərfəli olmayan xeyli quyu bağlanıb. Bu baxımdan da neft fondunun cari ilin 5 ayının nəticələrinə görə açıqladığı statistikaya görə Azəri Çıraq Günəşildən gələn gəlirlərimiz 12,4% azalaraq 1,85 milyard dollar təşkil edib. Şahdənizdən gələn gəlirlər isə
2,99 dəfə azalıb, cəmi 62,2 milyon dollar olub. Yəni, qazanc üçün qiymətdən əlavə, həcmdə əhəmiyyətli dərəcədə rol oynayan faktordur. Ona görə də neftin qiymətinə aludə olub, heç vədə dəm olmaq fikrinə düşməyin. Arada mənfəəti formalaşdıran amillərə də diqqət yetirin. Burada isə mənə ayrılan vaxt bitir. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə.